1. Varlılar əminliklə deyirlər ki, mən bu həyatımın yaradıcısıyam və ondan aslıyam. Kasıblar isə heç nədən aslı olmadıqlarına şükür edirlər. 2. Varlılar daha da varlanmaq üçün işləyirlər. Kasıblar isə daha da səfil olmasınlar deyə işləyirlər. 3. Varlılar daima daha varlı olmağın yolları barədə düşünürlər. Kasıblar isə varlı olmağın xəyalları barədə düşünürlər. 4. Varlılar başlarını yorub dərin düşünürlər. Kasıblar isə səthi düşündüklərinə görə kasıb qalırlar. 5. Varlılar əllərinə düşən hər fürsəti dəyərləndirirlər. Kasıblar isə uğursuzluqlarına yapışıb qalırlar. 6. Varlılar var dövlətli və müvəffəqiyyət qazanan insanlara heyranlıq hissi duyurlar. Kasıblar isə var dövlətə heyranlıq duyurlar. 7. Varlılar yalnız varlı və müvəffəqiyyət qazanan adamlarla dostluq edirlər. Kasıblar isə yalnız kasıblarla və uğursuzluqlarla dostluq edə bilirlər. 8. Varlılar öz problemlərini kiçildir. Kasıblar isə həmişə öz problemlərini böyüdürlər. 9. Varlılar gördüklərini işinin əvəzinə ödəyəcək qədər pul qazanırlar. Kasıblar isə gördükləri işi saatına görə əmək haqqı almaq istəyirlər. 10. Varlılar pulları onlara işləyir. Bunun səbəbi varlı adamın pulların sayını artırmaq qabiliyyətinin olmasıdır. Kasıblar isə pulu və pulun xətrini işləyirlər. Bunun səbəbi isə onların pullarının olmamasıdır.